O qədər uzun vaxt video çəkmirəm, çərtib danışmaq yadan çıxıb, bilmirəm necə olacaq. Hər birinizə salamlar. Yadınızdasa biz sıfırdan Shopify dropshipping təlimi başlamışdıq və təlimin böyük bir hissəsini geridə qoymuşduq. Yəni hər şey hazır idi, sadəcə bir dənə mağazaya ödəmə sistemini bağlamaq və ondan sonra reklam çıxıb satışları əldə etmək qalmışdı. Mən artıq mağazanı qurmağı, product page-i falan hazırlamağı başa salandan sonra ortada bəzi işlər oldu, bəzi gedəcəyim yerlər oldu və bəzi məsələlər oldu. Ona görə də bir neçə ay növbəti bölümü seçmək uzandı. Və ortaya bəzi videolar falan da düşdüyünə görə artıq həmin videonu, yəni ödəmə sistemi videosunu indi çəkə bilirəm, məni üzrlü sayın buna görə. Əslində də pis vaxta uyğun gəlməmişik, çünki artıq üzü 2-4 dönəmlə doğru gedir. Satışların ən çox olduğu dönəm bu dönəmdir və üstəlik bəzi fərqli ödəmə sistemləri də ortaya çıxıb, elə birbaşa hamısını bir video halına gətirdim ki, sizin üçün rahat olsun. Biz ödəməni Stripe vasitəsilindən ala bilərik, hal-hazırda da bunu göstərəcəm, amma bundan əlavə başqa ödəmə sistemləri də çıxıb ki, insanların bu haqda məlumatı yoxdur. Bunlardan biri Payoneer-dir. Payoneer-i bildiyiniz kimi biz eBay dropshipping-də istifadə edirdik, amma individual Payoneer-dən istifadə edirdik. Burada isə bizdən tələb elədiyi biznes Payoneer hesabıdır və onu da almaq üçün araşdırdığıma görə biznesiniz olmalıdır, yəni yenə şirkətiniz olmalıdır və həmin şirkətin müəyyən bir dövriyyəsi olmalıdır. Daha sonra Payrif adında bir ödəmə sistemi də var. Bu ödəmə sistemi Azərbaycanda istifadə olunur və Shopify-da da var. Və çox geniş istifadə olunduğuna görə bunun da adını yazıblar, bunu da məsləhət görüblər ki, insanlar istifadə etsin, amma buna görə də yenə Azərbaycanda ya da hansısa bir ölkədə şirkət qurmaq lazımdır. Daha sonra Tezapay adında bir ödəmə sistemi var idi, ən son bundan bəhsləmişdilər və bu ödəmə sistemində yenə əlaqə saxladıqdan sonra görürük ki, bizim qrupdan, yəni ehtizar qrupundan bir nəfər əlaqə saxlayıb və onlara belə bir maillə qarşılıq veriblər ki, həmin maildə də görünür ki, hər hansı bir yerdə şirkətiniz olmalıdır, şirkətinizin rəsmi saytı olmalıdır və s. kimi şeylər olmalıdır, üstəlik müəyyən bir dövriyyəniz olmalıdır ki, bu sistemdən istifadə edə bilərsiniz. Və belə çıxır ki, bizə tək qalan seçim öz şirkətimizin üzərinə Stripe qurmaqdır. Və bu videoda onu göstərəcəm, Stripe-i necə rahat qura bilərsiniz, necə suspend olmadan istifadə edə bilərsiniz və suspend olanda ya da sizdən bəzi verification istəyəndə necə bunu təmin edə bilərsiniz, bunlardan bəhsləyəcəyik. İlk növbədə Stripe-i qurmazdan əvvəl bunu eləmək lazımdır. Sizin bir şirkətiniz olmalıdır və biz şirkəti İngiltərədə qurmuşduq. Ödəmə sistemimizdə Wise-dir, daha doğrusu xarici bankımız Wise-dir və biz artıq bundan sonra həmin ödəmə sistemini, yəni Stripe-ı Wise üzərindən qurmağa çalışacağıq. Mən həm şirkət məlumatlarımızı, həm də Wise-in məlumatlarını istifadə edib bunu quracağıq. Bizə başlamazdan əvvəl nə lazımdır? Bizə bir dənə proxy lazımdır. Bilməyənlər üçün deyim ki, proxy elə bir alətdir ki, bizi hər hansı bir ölkədən internetə qoşulurmuş kimi göstərə bilər. Məsələn, mən Azərbaycandan daxil olub, amma Amerikadaymışam kimi ya da İngiltərədəymişəm kimi görünə bilərəm. Ona görə də bunu mütləq istifadə etmək lazımdır. Heç bir halda öz internetinizdən, yəni proxy olmadan nə Stripe-a girirsiniz, nə də Stripe qurursunuz, əks halda qalıcı olaraq ban alacaqsınız və heç vaxt bunu həll etmək olmayacaq. Yəni Azərbaycandan girirsə belə bir problem var təəssüf ki. Proxy-ni almaq, qurmaq üçün videolar çoxdur. Mozilla-dan istifadə edə bilərsiniz. Mozilla bir browserdir və browseri yükləyirsiniz, daha sonra bir proxy almanız lazım olacaq. Bunun üçün də saytı yerləşdirəcəm, istəsiniz oradan proxy-nizi ala bilərsiniz. Və həmin proxy-ni aldıqdan sonra onu Mozilla-ya quraşdırarsınız. Quraşdırandan sonra artıq Mozilla-dan hər dəfə istifadə edəndə siz proxy-dən aktiv şəkildə istifadə etmiş olursunuz. Bu arada, başlamadan əvvəl mütləq Google-a What's My IP adresi yazıb öz IP adresinizin haradan qoşulduğunu görməlisiniz. Çünki bunu bilmədən belə özünüzü riskə atmaq olmaz. Ola bilər ki, proxy-də problem olsun, vaxtı keçsin və s. kimi. Ona görə də hər dəfə siz Stripe-ə daxil olanda mütləq What's My IP adresi yazın, öz IP adresinizi yoxlayın, əgər proxy işləyirsə, ondan sonra davam edin. Mən GoLogin-dən istifadə edəcəm, çünki GoLogin də elə Mozilla kimi bir browserdir, hətta onun özündən istifadə edir və özünün içində hazır proxyləri var, ona görə də rahatdır deyə GoLogin-dən istifadə edəcəm, siz də istəsək istifadə edə bilərsiniz. Daha sonra önəmli bir şeydir, deyim ki, mən burada Stripe açsam da öz şirkətimi adını açmayacam, random bir şəkildə açacam, yəni məlumatları yanlış dolduracam, amma sizə doğrusu necədir onu izah edəcəm, ona görə də xahiş edirəm, siz öz şirkət məlumatlarınızı və öz Wise məlumatlarınızı doğru şəkildə qeyd edin. Yoxsa yenə verification-da problem yarana bilər. Elə isə hər şey tam aydın oldusa, başlayaq Stripe qurmağa, yəni ödəmə sistemimizi qurmağa və qurduğumuz müddətdə də izah edəcəm bəzi verification-larda necə keçmək olar. Deməli, indi başlayırıq Stripe açmağa. Əvvəlcədən deyim ki, mən Chrome-dan daxil olacağam, sadəcə yoxlamaq üçün, yəni göstərmək üçün, amma siz mütləq proxy istifadə edin, Mozilla-dan daxil olun, ya da ki, GoLogin-dən daxil olun, çünki başqa cür hesabınız suspend olacaq. İlk növbədə stripe.com-a girmək lazımdır. Elə Stripe yazanda birinci çıxır, stripe.com-a daxil oluruq, buradan sign-in sözünə basırıq. Biraz daha aşağı inib, buradan create account deyirik. Burada əmin olun ki, ölkə İngiltərə olsun, çünki biz də şirkəti İngiltərədə açmışıq. Mailimi bura yapışdırıram, adımı yazıram və buradan bir dənə kod seçirəm. Daha sonra create account deyirəm.
İndi buradan mailimizi təsdiqləmək lazımdır, amma yenə də əmin olmalısınız ki, həmin maili də proxy-li bir hesabda açırsınız. Yəni siz öz proxy-nizə, Mozilla-nıza öz mailinizi əlavə edin, oradan açın. Çünki maili də yenə proxy-siz bir hesabdan açsam da suspend olma ehtimalları var. Mən hal-hazırda yoxlamaq üçün edirəm, ona görə də mənim üçün heç bir problem yoxdur. Yəni bu hesab suspend olsa da heç bir problem yoxdur. Stripe-da burada mail gəlib, Stripe mailini də təsdiq edirəm və belə bir səhifə gəldi. Complete profil deyirəm buradan davam etmək üçün. Type of business-ı company edirik. Aşağıda da private company-ni seçirik və davam edirik. İndi buradan şirkətimizin adını, registrasiya nömrəsini və başqa şeyləri doldurmaq lazımdır. Mütləq buradan company house-dan şirkətinizin adını seçməlisiniz. Burada find company information-ı seçirik. Start now-ya basırıq və öz şirkətimizi buradan tapmalıyıq. Mən hal-hazırda öz şirkətim üzərinə açmayacağım, amma siz mütləq öz şirkətinizi yazmalısınız. Bunu seçdik, bu adı birbaşa kopyalayırıq və ad hissəsinə yapışdırırıq. Daha sonra registrasiya nömrəsi var, bu həmin registrasiya nömrəsidir. Bunu da kopyalayırıq, gəlirik, bura yapışdırırıq. What hissəsində heç bir şey yazmağa ehtiyac yoxdur, çünki hələ ki, bizə lazım deyil, business name-i də boş qala bilər. İndi adres hissəsinə gəlirik. Burada elə şirkət məlumatları hissəsində adres var. Bunu götürüb kopyalayırıq, adres line hissəsinə yapışdırırıq. Burada postal kod var. Postal kod ən sonda yazılan hissədir. Bunu kopyalayıb, bura yapışdırırıq. Burada yenə post kodundan bir öncəki şey şəhərdir. Bunu da kopyalayırıq, şəhər olaraq bura yazdırırıq. Yetərlidir. Burada biznes telefon nömrəsi var. Buna şirkət nömrəsi artırmalısınız. Yəni, öz şirkətinizin nömrəsini bura yazmalısınız. İngiltərə nömrəsi. Amma əslində bunu dəyişib, fərqli nömrələrdə eləmək olur. Məsələn, belə Azərbaycan nömrəsi qoyub, fərqli bir nömrənizi, yəni başqa yerlərdə istifadə eləmədiyiniz bir nömrəni bura yazıb kod ala bilərsiniz. Industry olaraq retail və retail-dan sonra da home goods and furniture seçə bilərik. Daha sonra illik gözləntinizi soruşur sizdən ki, nə qədər pul gələ bilərsiniz Stripe hesabınıza. Bunu elə 100 mindən aşağı seçə bilərsiniz. Business website olaraq öz web saytınızı, yəni hazır saytınızı yazmalısınız və bundan əlavə sizin həmin saytınız çox mükəmməl şəkildə düzəlməlidir. Yəni sayt hazır olmalıdır. Sayt hazır olmadan Stripe açmaq olmaz. Bütün product page, bütün legal səhifələr, hər şey hazır olmalıdır, çünki bunu yoxlayacaqlar. Daha sonra product description hissəsi çox önəmlidir. Bura mütləq online wholesale, retail arbitraj yazırıq. Continue dedi. Deməli, indi biznes sahiblərinin adını yazırıq. Yəni, burada əgər biznesinizin ortağı yoxdursa, öz adınızı yazırsınız. E-mailinizi buradan kontrol edin. Job title olaraq SEO yaza bilərsiniz. Burada indi doğum tarixinizi yazmaq lazımdır. Mütləq diqqət edin ki, ay, gün və il olaraq sıralanacaq. Random şəkildə yazdım mən. İndi home adres hissəsinə gəldik. Bu çox önəmlidir. Burada öz adresinizi yazmalısınız. United Kingdom seçmirik. Azərbaycan yazırıq. Azərbaycandan sonra indi adres line olaraq doldururuq. Daha sonra burada öz nömrəmizi yazırıq. Yenə buradan seçib Azərbaycan nömrəsini öz nömrənizi yaza bilərsiniz. Və indi mən hal-hazırda random şəkildə bunu dolduracağım. Burada biznes sahibi artırın deyir. Üstünə basıb öz adınızı buradan seçə bilərsiniz. İndi də direktor artıracaq. Yenə artırıb özümüzü seçirik. İndi bu səhifədə bəzi detallar var. Burada yazılan hissə sizin saytınız olmalıdır. Çünki qəbzdə belə görünəcək. Və aşağı hissədə də öz markanızın adını yazsanız yaxşı olar. Məsələn, mən belə yazıram. Yenə buradan nömrənizi yazmalısınız. Bu nömrə bayaq artırdığınız şirkət nömrəsi olmalıdır, çünki ayrıca customer support nömrəsi olaraq seçəcək. İndi bank detallarını yazmalıyıq. Buradan indirik, öz açdığımız Wise-a daxil oluruq. Wise-a GBP accountunun, yəni Pound accountunun detallarını əldə edirik və ondan sonra buradakı bütün detallar orada görünəcək. Sort code və account number orada görünəcək, bunların hamısını seçib yazırıq. Mən hal-hazırda random yazıram. Davam edəndən sonra hesabınızı güvənə almalısınız. Ən yaxşısı Authenticator proqramı yükləməkdir. Yəni telefona yükləyirsiniz bu proqramı Play Store-dan ya da App Store-dan. Daha sonra ora mailinizi yazırsınız və artıq ora canlı kodlar gəlir, onlardan istifadə edə bilərsiniz. Burada sizə backup kodu verəcək, bunu mütləq yükləyin kompüterinizə və davam edin. Bunu hələ ki keçirəm və son olaraq mənə bütün məlumatları göstərir. Burada bir daha baxıram, görüm həqiqətən də məlumatlar doğrudur. Doğrudursa agree and submit deyirəm. Beləcə artıq Stripe-ə daxil olmuşuq buradan. Amma təxminən 1-2 saatdan sonra bizdən bəzi verification-lar istəyəcək. Bunlardan birincisi bizim öz şəxsiyyətimiz üçündür. Ona görə də həmin verification-da biz öz şəxsiyyətimizin ön və arxa üz şəkillərini çəkirik və Stripe-ə göndəririk. Əgər xarici pasportunuz varsa, bunu göndərsəz daha yaxşı olar. Növbəti olaraq bizdən adres təsdiqi istəyir. Adres təsdiqinə biz mygov.az-dan çıxardığımız arayışları ata bilərik, ya da ki, şirkət açanda asan xidmətdə çap elədiyimiz, tərcümə etdirdiyimiz arayışları ata bilərik PDF formasında, ya da hər hansı bir adınıza qəbz və s. varsa bunları ata bilərik, ya da bunların heç biri alınmasa, ən sonda adresinizi təsdiq etmək üçün öz bilgilərinizi girib şirkət bilgiləri olaraq dəyişirsiniz, yəni öz şəxsi adresinizi də şirkət adresi olaraq dəyişirsiniz, daha sonra gedirsiniz Wise hesabınıza, Wise hesabınızdan GBP accountunun son bir aylıq, bir həftəlik ya da bir günlük hesabatını alırsınız.
alırsınız ve onu PDF halında buraya yükləyirsiniz. Ondan sonra hesabınız təsdiqlənəcək. Və bundan sonra artıq Stripe-ı çox mükəmməl şəkildə istifadə edə bilərsiniz. Heç bir problemi olmur. Əgər problem olsa da yenə qrupdakı uşaqlarla əlaqə saxlayarsınız, biz də əlaqə saxlayarsınız, kömək etməyə çalışarıq. Və mütləq yadınızdan çıxarmayın ki, Stripe-a və Stripe-dan gələn maillərə proxy ilə daxil olmaq lazımdır. Çünki Azərbaycan adresi ilə daxil olsanız, hesabınız suspend olacaq, bağlanacaq və yaxud təsdiq istəyəcək. Beləcə bu bölümün daha sonuna gəlmiş olduq. Bundan sonra artıq sadəcə reklam çıxmaq və satışları əldə etmək qalıb. Elə isə növbəti bölümlərdə görüşmək ümidi ilə özünüzə yaxşı baxın.